İtaliyanın sabiq başnaziri Silvio Berlusconi yenə diqqətləri üzərinə çəkməyi bacarıb. O bu dəfə gizli səs yazısı ilə gündəmə gəlib. Belə ki, İtaliya mətbuatına sızan səs yazısında keçmiş başnazir Ukrayna prezidenti Volodymyr Zelenskini ittiham edib. Berlusconi sülh danışıqlarının baş tutmamasına görə Zelenskini günahlandırıb. Bundan əlavə olaraq səs yazısında Silvio Berlusconi əlavə edib ki, Vladimir Putinlə bir neçə dəfə məktublaşıb. Putin və Zelenski bir masada necə oturub görüşəcək? Başa düşə bilmirəm. Çünki bu mümkün deyil. Fikrimcə Zelenski neyse, hər halda bunu deyə bilmərəm. Deyə sabiq başnazir bildirib. Xatırladaq ki, bundan qabaq Berlusconi'nin Putin'lə bağlı səs yazısı yayılmışdı. Onun Rusiya liderlərinə hədiyə göndərməsi, onunla yaxın münasibətdə olması müzakirə mövzusuna çevrilmişdi.